vaxt uşaqıydım, qanmırdım. Kim boşanırdı deyirdim ki, ay sən ona deyib, bundan arvadı olmadı, bu da getdi boşandı. Nə oldu, bu da getdi boşandı. Nə oldu, bunlar da gedirlər boşandı. Deyə getdim, özüm boşandım. Dedi ki, mən boşanmağımı lazım olur, özü boşanıb gələcəyini aradı olmayıb. Mən yenə 6 ay gəlmiş, heç 6 günün gəlmi olmazsa. Boşanmaq indi moddadır, lağa qoymaq lazım deyil. Vallahi indi boşanmayana pis baxırlar. Bir kişi ilə ömrü 10 ildən artıq yaşadırsa, sən bilsən necə baxırlar. Allah bilir çadırsı kişidir, bu nəyəcə boşanmayıb? Bu 3-4 ildə ərdədir, ola bilməz mi? Gör nə zəmanə gəlib çatmışıq ki, 5-6 il ərdə olan adama belə strukturla baxırıq ki, yəqin bu mollası güclüdür. Əvvəl boşanana belə qəribə baxırıq, indi boşanmayana. Gedim burada canlıda tiktokerlərin dərdini çəkəcək bizə, televiziyada o qılığır bəzi müğənnilər var, özünü söylədə qoyub, paraqrama ilə oxuyur. Səs də kəsilir, biabır olur, ancaq çıxıb silikonların göstərməklə məşğuldular. Aparıcıların qucağında oturmaqla, müğənnilərin qucağında oturmaqla, ki onlar cəmiyyətə pis örnək deyirlər, onlar bomba örnəkdirlər, üstündə də plus ördəkdirlər. Valla mən heç uşağımı indiki zamanda qoymaram, çox bəzi müğənnilərə baxsın. Efirlərə baxıram, mama qaçır, papa axtarır, papa qaçır, mama axtarır. Biri dayısı qızına qoşulur qaçır, biri xalası oğluna qoşulur qaçır, biri öcək atasına qoşulur qaçır, birinin arvadı evdən qaçıb çıxıb ərini axtarır, biri analiz istəyir, biri bunu istəyir, biri deyindi 10 ildə oturub yatıb durduğu arvadından çıxıb efirdə deyindi test istəyir. Belə şeylər insanların tərbiyəsini pozmur, uşaqların tərbiyəsini pozmur. Biz pozuruq uşaqların tərbiyəsini, biz yenə cəmatı əyləndiririk, güldürürük. Bir iki mat qazanırıq, bəzi burada giz-giz yazanlar gözünüzə girir. Hə? Onlar da faraqam oxuyub qazanır da. Yaaaaa! Elədi yalandan. Huuu! Qoydu cibinə pulu çıxdı getdi. Loxladı sizi, bir 300 bin aldı. Yaxşı elədi, gəlinlə bəy də yola verdi, o başı var, çıxdı getdi. Əcəb oldu, çarımıza da zar oldu. Ölün elə. Ki, bunlar belə gözəl örnəkdirlər. Aparcılar çoxuna baxan ördə yox şirağızları. Üz bugün cəmiyyətə yararlı bir şey bildirməkdir. Uşaqlar TikTok yaz, uşaqlar sənə baxsın. Sən bir bidinə fasonuna bax, adın çoxsa. Bir keyimə bax, yubqa belə kimsə at paltarı bu rəngi görsən. Sən gəlib burada TikTok-a muz qoyursan. Cəmiyyətə yararsızdırlar bunlar. Adın sağ ol. Bunlar belədirlər, bunlar elədirlər. Baxırsan danışan aparcının tatirovkası, dodağının uzunluğu, qaşının qaldırması burdan az neftə çatır. Gözünün quşu burdan az neftə çatır. Oturub TikTok-erlərdən danışır. Cəmiyyət bunlara baxaraq bizim qəlbiyyəmizi cəmiyyət sizə baxaraq pozdurur. Ən birinci efirlər oldu TikTok-dan qabaq. Biz sizə baxıb pozulmuşuq, siz bizə baxıb yox. Başa düşdünüz? Təbii ki, bəzilərinə aiddir. Biraz bizdən danışanda o silikon dodaqlarınızdan da danışır zəhmət olmasa. Adil, çox sağ ol. Verişin aparıcılarına bax. DNT testi. Ərdən arvadı çıxardırlar DNT testi. Belələrdə niyə baxmırsınız? Gör nə zamanə gəlib çatmışıq ki, uşaqların tərbiyəsini elələri pozur. Sabah da o uşaq böyüyüb arvadından DNT testi istəyəcək. 17-də 30-dur yanında yatızdığı arvadan çıxıb zalim verişində DNT testi istəyir. Ölürəm mən. Elələrdə niyə demirsiniz cəmiyyəti pozurlar? Müğənnilər oturub bir-birinin qucağında öpüşür canlı yayında. Elələri pozmur cəmiyyəti. Yo, pozmur elələri cəmiyyəti. Ona baxmır uşaqlar, analar, bacılar. Bəlkə baxmır. Biraz danışanda reallığı da danışır, bir düzün də danışır. Biraz efirlərə çıxan müğənnilər, bəzi müğənnilər, aparıcılar da danışığın geyimin bilsələr, yaxşı olar. Onlara da cəmiyyət baxır axı bizə baxdığı kimi. Onlara da uşaqlar baxır axı bizə baxdığı kimi. Olmaz, onlara bizdən çox baxırlar. Bəzilər bilirsiniz niyə yanırlar? Televiziyaya baxan yoxdur bu dəqiqə. Bu dəqiqə hamı İsmail çoxsa televiziyaya yox, bizə baxır. TikToka baxır. Ona görə də bəzi aparıcılar yanır. Az sən baxmaq istəmirlər də. Maraqlı aparmırsan verişi bacı. Gəl məni çıxar defilə, gör verişin reytingini necə qaldıram. Az apara bilmirsən də qocalmısan. Silikonlanmaqla orada minik yerə oturmaqla deyir ki, veriş apara bilmirsən. Maraq yoxdur bizə baxırlar. Niyə incirsən bacı? İsmail çox sağ ol. Niyə incirsən? Baxmırlar da sizə zorlandır. Camaat sənin nəyə baxsın? Millət arvadından DNA test istəyir, ona baxsın. Hə? Verişin adı xeyirşər verişidir. Kasıblara köməy verişidir. Verişə mən baxandan ancaq kimsə arvadı qaçır, ər axtarır, DNT test istəyir, üçün beşin doğur yığılır ora, ayrılmaq istəyirəm, ərmi istəmirəm, ərmi istəmirəm, ərim mərəm, beşin doğandan sonra ağlı başına gəlmiş, ərmi istəmir. Gəlir Bakıya, bir-iki üç yerdə işdir, bir-iki kişi ilə gəzir, özünə bir gün ağlayır, sonra görür burdan da xeyir yoxdur, başlayır ərinə qayıtmaq istəməyə, başlayırlar belə-belə verişi reytinglərini qaldırmağa. Verişlərimizi də görmüşdür, budur təbiətə xeyirli verişlər. Əvvəl yenə aparcılar oturdu hava proqnozları, filan müğənni filan yerdə oxudu, bəs mən müğənni bəs mən, indi mənim gördüyüm şeylər onlardan ibarətdir. Bir şey ki, mənim 5 yaşında, 4 yaşında qızım bizə nə deyir? O televizorda işlənən sözlər var, giz-giz. Şəbnəm, qayıt dala Şəbnəm, giz-giz sözdə, Şəbnəm, nə bilim, TikTokda da trend deyirlər. Allah haqqı 5 yaşında uşaq ancaq onları işlədir. Öpdürüm səni, mən də öpdürüm İsmail. Mənim qızım Şəbnəm deyir, ay bacı. Qayıt kələyimizdə Şəbnəm. Kimin uşağı demir, uşaqlar hamısı sözdür. Onlar pozmur uşaqların psixologiyasını. Məxmirə, aydın o gün deyir Məxmirə. Məxmirə, Məxmirə əlim üzündə qalıb. Danışanda bir deyir, lələyib sözlərdən danışın, Gör mən nə gün deyəm ki, qıyıq göz olubilir, o gün mənə bir şey deyir. Özün arxadını araşdırsan, bir normal bir adam olur, götür məndən danışır. Uşağı nə əl qaydırmışdı, uşağı nə bilim neynəmişdi, uşağı nə bilim neynəmişdi. Yaxşı da payım verdim, müraciət elə çox qayıt silirsin. Elə bir şeylərin paylaşdım ki, özün gözü çıxdı kəlləsində. Mənə yox, bacı qurban. Gedin, özünüzə baxın.
Bəzi var da tırnaq arası aparıcılar. Gör, bunlar uşaqlarına südlə balla baxırlar. Bunlar heç uşaqların qoyub harasa getmirlər. Gör, bunlar uşaqlarına bütün günü baxırlar. Uşaqlara, anaları qınamaqdansa, o çıntır kişilər var, bəzi tırnaq arası. Dalınlaş albar ala bilməyib, qızları alıb bədbəxt edənlər var, anası düşür qaplara. Oğlum, oğlum, doğuldu, oğlumdan doğuldu. Qızımı mənə verəcəksən, qızın olacaq bəxtəvər. Qusum sənin başına. Deyə biri də mənə vardı elə bədbəxt elədi. Allah onun bəlasını versin. Versin bəlasını. Oğlu elə tərifləsin, dedim yəqin bir müqəddəs yerə düşürəm. Getdim gördüm Qaşqaldağın Firzullahın biridir. Deyə qızları deyə aparıb alırlar, bədbəxt edirlər, hərəsi bir uşaqla qalır, biri çıxır burada qazanır, biri gedir orada qazanır, biri gedir burada qazanır, qınanlası qadın olur. Qadın adına ləkəsiz, danışığınızı bilmirsiniz, hərəkətinizi bilmirsiniz. Elə kişiləri biraz aliment verməyən kişiləri götürür, bir investin vurun, bir dibazolun vurun ki, hansısa bir arvada alıb aparanda da küçələrə salmasın, arvad da burada oturub qazanmağa məcburiyyətində qalmasın. Mən uşağıma baxmayanda kimsə gəlir mənim qapımı döyməyə 5 manat pul vermir, başa düşdünüz? Ya gedib əyri yolla qazanmalıyam, trasa çıxmalıyam, ya da oturub burada hörmətlə, namusla, qiriyyətlə qazanmalıyam. Başqa yolum yoxdur mənim, iki yolum var. İstəyirsiniz, hansını istəyirsiniz? Qəlbi adamlar sizə. Dedim, bəzi qaşqaldaq kişi, bəzi monitor arxası, cəmatı arva, qızını alıb bədbəxt edib, aliment vaxtına da gələndə soksa beyən kişilər var, 20-20, 30-30, 40-40, 50-50, 20-20, 30-30, 40-40, 50-50. Amma gedib çöl quşlarına yaxşı bir 500 min xərcləyirlər. Adlarında kişi qoyublar mənim üçün. Trans, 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 trans doğmur qaşqaldaq. Hansı get, hansı kitabda yazılıb trans doğur. Mənim 5 nömrədə doğuş şəhadətnaməm var. Həkimimdə tərvan olub. Get bir soruş gör, ailə necəsi harada doğmuşam. Trans doğmur, əmdullah. Trans, trans qusun başıba. Transları bəyənmirsiniz, amma bəzi kişilər yatmışsınız transların səhifəsində. Transların evi, maşını, villası. Valla qadınlardan yaxşı yaşayırlar. Görəsən, bunlara təmas alan kimdir? Qadınlardır. Transları bəyənmirsiniz, transların qapısında yatmışsınız. Danışanda rəhə ağızlaşdırmayın, burada. Oğlan tanıyıram ki, başından pullar döşür, trans saxlayır. Küt başınıza. Görəsən, transın yanında gedən mənə, Allah mənlə yaxşı yaşayırlar. As, fındığım düşdü. Sus, niyə susuram, düz deyirəm də. Tələbat var, artırlar. Tələbat olmasın, artmasın. P-lərə tələbat var, artırlar. P-lərə bağlı, hədiyələrin biri 5 qəpikdən, biri 1 qəpikdən. Yağır başlarına, hamısı da kişilər. Niyə səbəbsiz atmırlar, valla? Heç kim heç kəsə səbəbsiz atmır.